Dostlar, herkes salamlayıram. Demiştim bu konuda danışmayacağım ama dayanabilmədim. Həm də bir xeyli insan aradı. Nigar, sən niyə səsin çıxmır, niyə bu konuda danışmaq istəmirsən dedilər. Fərqindəsinizsə, son 3-4 ildir İsrail və özellikle bu konuda, yəni sosial medyada troll konusunda İsrailin üzərinə ikinci bir dövlət tanımıram. Var gücü ilə Türkiyə və Azərbaycan ilişkilərini korlamaq üçün hər türlü taklanı atır. Ve tabii ki burada hem İran, hem Rusya, hem Çin, hem Ermənistan, hem Fransa, hem ümumiyyətlə Avropa, bütün ölkələrin sosyal medyadakı troll şəbəkələri aktivdirlər. Və bunlar Azərbaycan türkçəsini və Türkiyə türkçəsini hamımızdan çox yaxşı bilirlər və özəlliklə də bu konuda üzərlərinə yoxdur. Türkiyədən olanlar dindar görünür. Əslində dinlə yaxından uzaqdan əlaqələri yoxdur. Səhifələrinə Osmanlı rəsmi qoyarlar, Erdoğanla bağlı bir şeylər paylaşarlar, hakimiyyətə göyə yaxındılar. Azərbaycandan olanlar da milliyyətçi görünür. Bunlar da genellikle İlham Əliyevi, Mehriban Əliyevanın doğum günlərini paylaşarlar, rəsimlərini paylaşarlar, özlərini əskər rəsimləri qoyarlar, Qarabağ Azərbaycandır deyərlər. Bunlar da özəlliklə özlərini milliyyətçi kimi göstərər və din düşməni göstərər. Əslində ikisi də eyni yerdən maaş alır. Və bunlar nə edirlər? Və bunlar kanallarda varlar, bunlar gazetlərdə varlar və bunlar nə edirlər? Məsələn, Türkiyə ilə Azərbaycan nə zaman bir yaxınlaşsa ki, zaten Türkiyə ilə Azərbaycan həmişə bir-birinə yaxındır. Bu trolların hiçbir şey yapa bilməyəcəyini hamımız bilirik və bunların amacı xalqları bir-birinə düşürdək. Bəlkə bir şey ola, mümkün deyil arkadaşlar. O yüzden de mən artıq bunu çox da ciddiyə almıram. Məsələn, Türk Devletler Təşkilatının sonuncu toplantısından sonra yenə bir səlib yürüyüşü başlattılar. Və bu səlib yürüyüşü, mən hemen dedim, çevremdekilere dedim ki, arkadaşlar sabah birisi gün yeni başlayacaklar. Türkiye'den Azerbaycan'a, Azerbaycan'dan Türkiye'ye. Ve bu trollar mesela önce niye inediler? Mesela Azerbaycan Büyükelçisi'nin müsahibesini götürüp onun altına bir sürü bir şeyler yazıplar. Hemen Azerbaycan tarafından da gazetler bir şeyler yazmaya başladı. Bakın bunu bir de femli anlayın. Azerbaycan'da hepsi İsrailli olan kimi, Türkiye'de de hepsi Ermeni olanlar var. Ve bunlar tabii ki, siz bunlardan ne gözlürsünüz ki? Bu ölkədə HDP kimi bir şey var, parti var ki içinde Kürt görünümlü Ermeniler var. Ve bu ölkəni təkləyib, bölüb, parçalayıb burada Kürdistan qurmaq istəyən bir kesim var. Onların Azerbaycan'ı seveceğini mi düşünürsünüz? Azerbaycan Türkiye'nin yanında olduğu sürece Azerbaycan'ı sevmeyecekler. Aynı şeyde Azerbaycan'da Azerbaycan'ı təkləyib, irəlidə ya Rusya'nın 20-ci ildəki kimi ya da başka bir ölkənin vassallığına çevirmək istəyən bir kesim var. Və bunlar mənim dilimdəki Türk kəlməsindən belə qıcıq olub, dəli olacaq dərəcədə həyasız və şərəfsizdirlər. Siz bunlardan ne gözlürsünüz? Yani bunların Azerbaycan ve Türkiye'ni seveceğini mi gözlürsünüz? Gözlemeyin arkadaşlar. Sadece benim meslektaşlarımadır. Hem Türkiye'de hem Azerbaycan'da hemen birbirinize ne atlanıp danışırsınız. Siz bilmirsiniz mi ki Yahudi lobbisinden Ermeni lobbisi ömrü boyu bir yerde işləyir. 9-7. madden ikisi bir yerde Azerbaycan boynuna koydular. Sen İsrail'den paranı verip silahını alırsan. Mesela İtalya'ya 12 balı İtalya'ya verib Azerbaycan. Onu götürüp İsrail'e verdi deyirlər. Bəli, 2 oy olur. Xalq oylaması. Xalq oylamasını zaten yarışmalarda ciddiye almırlar. Niye? Çünkü Yahudi kökenli milyonerler gelip Azerbaycan'da mobil rabita şirketine paranı ödüyor. Deyir ki buradan 500 bin oy İsrail'e atır. Bu xalq oylaması değil. O yüzden de jürinin oyu esas götürülür. Jürinin oyunda da Azerbaycan İtalya'ya oy verip. Bunu götürdüler hemen. Önce İsrail'den bir neçə hesap bunu paylaşır. Azerbaycan'a teşekkür edir. Onu alırlar hemen Türkiye'deki dırnaq arası dindar görsənən əslində isə İsrail'in Türkiye, Azerbaycan düşməni qanadından maliyyələşdirdiyi kesin başladı Azerbaycan'ı söyməyə. Və həmin də Azerbaycan tərəfindəki Türkiye düşməni qanat Azerbaycan tərəfindən başladı Türkiye'ye söyməyə. Və o yüzden de dostlar, mən artıq dostlarımıza da deyirəm. Zaman zaman belə videolar çəkirəm, yazılar yazıram. Özdə X-im onlar askıya alsa da, mesela diğer sosyal şəbəkələrdə baya da izlənir və baya da gözəl qəbul olunur. O yüzden de ben her zaman deyirəm. Artık
bu trolların, bu troll şəbəkəsinin oyununa gəlməyin və bu trolları mediaya çıxardıb hürdürməyin. Hə, bir də mən bir şey deyim. Məsələn, mən Azərbaycanın da, Türkiyənin də Ermənistan verdiyi vədləri yerinə yetirmədən dəstək verməsindən yana deyiləm, sınırın da açılmasından yana deyiləm. Kesinliklə. Və Azərbaycanlılar, amma indi müəyyən mənada bölgədə siyasət var, Paşinyanın seçimi var falan filan. Tamam, ölkələrimizin bunu yapması normaldır. Amma məsələn, dünənləri baxdım ki, bəzi kanallarımızda Azərbaycandan yenə efirə çıxıb Türkiyəyə deyirlər ki, siz kimsiniz ki, bizə söz deyəsiniz, bizə heç kim qarışa bilməz. Eyni şeydə Türkiyədən Azərbaycana deyirlər, siz kimsiniz ki, bizə deyəsiniz ki, sınırı açılmayın, bizə heç kim söz deyə bilməz. Baxın, biz birinci qardaşıq və biz bu haqqı Çanaqqaledə Azərbaycandan gəlib savaşan dədələrimizin qanıyla, Anadoludan qalxıb gəlib indiki Azərbaycanı erməni işğalindən azad edib və bugünkü Azərbaycanın varoluşunun təməlini qoyan Anadoludan gələn dədələrin qanı ilə imzalanan bəlgə ilə almışıq. O imza torpağın altına atılıb. Və o torpağın altında yatılan şəhid atalarımız bizə bu haqqı verib. Və biz əgər illər öncə ANS-in təşəbbüsü ilə qalxıb əl-ələ tutub gəlib Türkiyənin içində erməni sınırında dayanıb bu sınırı açamazsınız demişdiksə, onda bizə kimsə burnunuzu bura soxmayın demirdi. Həbsi erməni olanlar deyirdi siz kimi. Və bugün də Türkiyəni Filistinə görə İsraillə düşməndir deyərək bir qrupu aldada bilməzsiniz. Türkiyənin İsraillə düşmən olması İsrailin PKK-nı maliyyələşdirib və PKK-ya silah verib Türkiyə Cumhuriyyətini bölüb, Türkiyənin sınırında bir terror dövləti və içində bir terror dövləti qurmaq istəməsi və 30 min Türkün qanında əli olmasıdır. Türkiyədə bunun qarşılığında təbii ki, onun qulağının dibində işğal etdiyi torpaqlardakı öz vətəni üçün mücadilə verən kəsimə dəstək çıxdı. Türkiyə durduq yerdə nə Filistini, nə də kimsəni gedib dəstəkləmədi. Və bunu da ikidə bir Azərbaycanlıların önünə sürüb onlar da biz sizin Filistinizə görə bizə qarışamazsınız deyəməzsin. Hələ Şuşa bəyannaməsindən sonra həm Azərbaycanın, həm Türkiyənin ikisinin bir-birinə hər konuda bir-biri ilə hesablaşıb, bir-birinə söz soruşub, biz qardaşlıqdan o yana keçdik bizimki. Bizimki artıq o qədər yüksək bir səviyyədədir ki, biz artıq bir ailəyik. Və bir ailənin içərisində iki dövlət sadəcə otaqlarımız ayrı-ayrı otaqdır. Biz bir ailəyik, bir sofradan yeyirik, siyasət soframız da eynidir, səngərimiz də eynidir. Bunu artıq o boş danqalaq kafanıza soxun. Və bizlər buna izin verməyəcək ki, bu iki dövlət ayrasınız. Zaten Şuşa bəyannaməsi elə bir imza atıldı ki, və bu imzaya da həm Azərbaycan, həm Türkiyə torpaqlarındakı şəhidlərin qanı ilə atılıb bu imza. Və o imzanı kimsə pozamaz. Nə İsrail, nə Amerika, nə İran, nə Rusiya, nə Ermənistan, heç kim. Nə də onların içimizdəki iç sürüləri buna heç bir zaman mane ola bilməz. Əziz dostlar, o yüzden özellikle medyamız insanlara qandırmayın. Efirə çıxardıb, Ərəbdən mənə, Filistin'dən mənə. Ərəbə görə deyil ha kişi. Adamların 30 min insanını PKK şəhid etdi. O PKK ki, Mazlum Abdini qucaqlaya orada bizim ordumuz var deyirdilər. Və həmin o ordularını dağıdan bir Türkiyə var. Türkiyənin torpaqlarına füzə, top, terror, bunların hamısını yapan sizin İsrailin dəstəklədiyi İsrailiniz idi. Və sizin İsrailinizin durduq yerdə Türkiyə ondan problem yaşamayıb. O da qarşılığında əlbəttə hər kəs, bütün dövlətlər bunu eləyir. Bütün dövlətlər ona təhlükə yaradacaq. Bir dövlət ona təhlükə yaradacaq bir örgüt yaradırsa, o da birini yaradır qoyur ora. Ki, Filistindəki Həmas terror örgütü değildi. Siyasi bir təşkilat idi, seçimə girdi, seçimi qazandı. Amma İsrail ora öz adamı Abbası gətirdi. Bu o Abbasdır ki, siz deyirsiniz ki, erməni qardaşları ilə ağız-ağız öpüşürdü. İsrailin adayıydı. Türkiyə isə İsmail Haniyini savunmuşdu. Əgər xalqa doğru bilgi vermək istəyirsinizsə, bunu verin həm Azərbaycan, həm Türkiyə tərəfdən. Olan dırnaq arası medyamız. Amma yox, çıxıb da orada ikidə bir heç kim bizim işimizə qarışa bilmir. Elə qarışırlar ki, sana mı soracaqlar kimin işinə qarışacaqlar? Bıraxacaqlar İsrail səni istədiyi kimi kukla kimi oynatsın. Ya da bıraxacaqlar Türkiyədə bir qrup həbsi erməni olanlar ortada kukla kimi oynasın. Yox elə bir dünya. Yox elə bir dünya. Bizim, yenə deyirəm, biz digər dövlətlər kimi ayrı-ayrı dövlət deyilik. Bizim bayraqlarımız bax, yan-yana qoyanda belə bir-birinə yaraşır. Və biz
siz istəsəniz də, istəməsəniz də biz artıq o dövlət şeyindən ailəyə keçmiş bir ailəyik və bir-birimizin yanlışını söyləyəcəyik və bir-birimizə sahib çıxacağız. Amma çıxıb da efirdən belə iki biz ayrıca müstəqil dövlətik, bizə heç kim qarışa bilməz. Sən bunu kimə deyirsən? Bu İsrailin dilidir. Elə qarışırıq ki, Azərbaycan tərəfindən də mən Nigar deyirəm ki, mən o sınırın açılmasını istəmirəm, mən erməniliyə güvənmirəm. Tamam ki, qərar dövlətlər verəcək. Eyni şeyi də Azərbaycan üçün deyirəm. Mən Azərbaycanın İsrailə oy verməsini ya da İsrailə belə boş kəsməsini istəmirəm. Tamam, pulunu ver, silahını al. Mənim ölkəmin kanallarında İsraili yalandan qəhrəman kimi göstərmələrini istəmirəm. Çünki 30 il sonra deyəcəklər, bura mənimdir. Bəli, mənim ölkəmdə yahudilər var. 200 il öncə Axundov sayəsində gəliblər, Qubaya yerləşiblər. Biriləri indi Azərbaycanın bir qıydırıq tarixçiləri buna 1000 il, 2000 il tarix qoyur. Yox elə bir dünya. 200 il öncə gəliblər, özləri də Qubada, Qırmızı qəsəbədə bunun 200 illiklə bağlı bunun heykalını qoyublar. Necə ki, ermənilər Qarabağa gəlmənin 150 illiyi ilə bağlı bir heykal qoymuşdu, sonra söktülər ha. İndi də Allahdan hamı da çəkib. Axundovun heykalını onun şərəfinə qoyublar. O torpağa onlar 200 il öncə gəliblər. O Hazar dövləti dediyiniz isə Qaradəniz kıyısında olan o dövlətdən danışırıqsa, o da heç vaxt Yahudi olmayıb. Sadəcə sarayın içinə girənlər, özlərinə dırnaq arası bölücü Yahudilər, Yahudi dinini elitlərin dini dedilər, Hazar dövlətini yıxdılar. Çünki Hazar dövləti əvvəl müsəlman, sonra Bizansların qorxusundan o dini qəbul etmişdi. Ən sonunda da sarayın içinə girənlər, xalqlar yox, xalqlar yenə müsəlman və xristiyan idi. Sarayın içinə girənlər Yahudi idi, onlar da girir-girməz Hazar dövləti yıkıldı. Onu əlinizdə bayraq eləyib, ikidə bir də cəmaatın başına qalxmayıb. Yəni dediyim budur arkadaşlar, məsləkdaşlarım. Bu məsələni artıq belə çevir tatı, vur tatı eləməyin. Mən anlayıram, gedirsiniz sosial mediada sizə PK yapırsınız, İsrail tərəfdarlar sizə çoxlu paranızı oradan atırlar. Çünki direkt göndərmirlər ki, səhər dövlət yoxlayanda DTK falan üzə çıxar. Yəni PK atırsınız, Maksimi, Hüseyni, obrisi, Johnny Moni, gəlirsiniz oradan çoxlu pullar atır, pullarınızı oradan götürürsünüz. Bir türlü sizə dəstək verirlər müxtəlif yoldan, anlayıram. Amma bu əsas vermir ki, siz o iki qardaşın arasına girəsiniz və girə də bilməzsiniz. Girərsəniz, sıxışar qalarsınız. Bax, belə çık gidərsiniz. Böyle bunun kimi sıxışarsınız yəni. Sıxışar, onun arasında qalarsınız, özünüz də bilmədən silinib gedəcəksiniz. Artıq bizi ayıramayacaqsınız. Çünki elə bir yola girmişik ki, elə bir milli oyanış var ki, o belə çakma türkçülər, çakma dinçilər, onlar yox, ağa babaları gəlsə mümkün deyil. Bitəcəksiniz, hamınız bitəcəksiniz.